Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yol qəzası nəticəsində xəsarət alan Mehriban Zəkinin vəziyyəti orta ağırdır. Bu barədə Oxu24.com-a təbibdən xəbər verilib. Məlumata görə təbibin tabeliyindəki Abşeron rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım briqadaları rayon ərazisində baş verən yol qəzası ilə bağlı dərhal əraziyə cəlb edilib. Mehriban Zəki Sumqayıt Tibb Mərkəzinin nəzdində olan təcili tibbi yardım xəstəxanasına təxliyə olunub. Ona zəruri tibbi xidmətlər göstərilib. Hazırda reanimasiya şöbəsində müalicəsi davam etdirilir. Vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Hadisə nəticəsində xəsarət alan Dilarə Əliyeva yerində ilkin tibbi yardım göstərilib. Hazırda Sumqayıt Tibb Mərkəzinin nəzdində olan təcili tibbi yardım xəstəxanasına təxliyə edilir. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyət və Əlaqələr Şöbəsinin inspektoru Toğrul Nəsirli bildirib ki, hadisə zamanı avtomobili Oktay Əliyev idarə edilmiş. Faktla bağlı araşdırma aparılır.